Təbii ki, həkimlərin fəaliyyəti ilə həm hər zaman biz deyirik ki, onları alqışlayırıq fəaliyyətini və sırf pandemiya dövründə onların çəkdiyi əziyyətlər də danılmazdır. Amma elə müəllimləri də unutmaq olmaz. Çünki müəllimlər də pandemiya dövründə bu onlayn dərslər vasitəsilə uşaqlarla demək olar ki, çətin anlar yaşadılar, amma təbii ki, öz işlərini davam etdirdilər və bu nəticədə də onların artıq fəaliyyəti alqışlanandı və artıq sona yaxınlaşır, yay tətilinə çıxırlar və demək olar ki, fəaliyyətini davam etdirmə növündə onlar imtahandan keçirilir. Bu imtahan nəticəsində hətta müəllimlərin bir neçə demək olar ki, iki sayda yerdə işləmə imkanı olacaq ki, əvvəlki dövrdə də əgər 2-dən artıq yerdə işləyiblərsə, bunun artıq özləri seçim etmək şansı yaranır onlardan sadəcə ikisini saxlamaq. Məncə müəllimlər sənin vurğuladığın kimi nəinki onlayn dərslər keçirlər, həmçinin onlayn imtahanlar da verilir bu pandemiya dövründə. Bəli. Bir çox istedadlı müəllimlər var ki, o həmin istedadlı müəllimlər bəzən öz biliyini, bacarığını, istedadını təkcə bir yox, bir neçə uşaqlara, bir neçə istedadlı tələbələrə və şagirdlərlə bölüşmək istəyirlər. Bir neçə məktəbdə hətta. Bu əgər onlara həm gəlir gətirirsə və eyni zamanda həmin uşaqların biliyinin daha da yüksəlməsinə, həmin o müəllimin peşəkarlığından, professionallığından yararlanmasına xidmət edirsə, demək bu müəllimin uğurudur. Odur ki, biz həmin istedadlı müəllimlərə çağırış edirik, bildiririk ki, sizin artıq bu imkandan yararlanmaq şansınız var. Odur ki, bir yox iki məktəbdə siz artıq öz bilinizi, təcrübənizi bizim balacalarla bölüşə bilərsiniz. Uğurlar, gəlin izləyək sürət. Bu ildən müəllimlərin yer dəyişmə müsabiqəsində uğur qazanan namizədlər də işə qəbul müsabiqəsində iştirak edə biləcəklər. Yeni qaydalara əsasən ibtidai sinif müəllimliyi ixtisası istisna olmaqla müsabiqələr nəticəsində uğur qazanan bütün namizədlər maksimum 2 iş yerində daimi əsaslarla çalışa biləcəklər. Yeni qaydalara əsasən müəllimlər müsabiqə yolu ilə 2 iş yerini belə desək tutmaq imkanı əldə edirlər və müəllimlərin, namizədlərin düşdükləri ən sonuncu vakansiya, belə desək, yəni ən sonuncu müsabiqədə tutduqları yer onların əsas iş yeri sayılır. Əvvəlki iş yeri isə əlavə iş yerinə çevrilir. Dərs yükü məsələsi var, həmçinin dərs cədvəli məsələsi var. Bunlar imkan verdiyi təqdirdə müəllimlər hər iki iş yerində işləyə bilərdilər. Müsabiqənin şərtinə görə uğur qazanan müəllimlərin yalnız 2 iş yeri tutmaq hüququ var. Daha çox iş yerlərində çalışmaq isə əmək məcəlləsinə görə tənzimlənir. Həmin müəllimlər artıq belə deyək, əvvəl bir yerdə çalışırdılarsa, onlar artıq 2 yerdə çalışmaq imkanı əldə edə bilirlər. Məsələn deyək, əgər hər hansı ixtiyari bir müəllim müvafiq olaraq Bakı şəhərinin bir məktəbində çalışırdısa, indi 2 məktəbdə çalışmaq imkanı var. Bu həm müəllimlərin əlavə belə deyək, qazanclarının artırılması baxımından imkan verir. İkinci bir tərəfdə də onların daha çox öz üzərində işləmələri və daha çox şagird kontingentindən çalışmalarına rəvac verir. Ekspertlər namizədin əvvəlcədən 2 və daha çox iş yeri varsa, müsabiqədən sonra ilk 2 iş yerini seçmələrini məsləhət görürlər. Əks halda müəllimlər əvvəlki iş yerlərini itirə bilərlər. Asiman Aslanova, Arif Quliyev, Gönçəgül Kamalqızı, Tele Səhər.